Göründüyü kimi dırnaqarası ədalətli hökum çıxdı. Absurd saxta sübutlarla ittiham olundu. Məhkəmə baxmayaraq, məhkəmədə onun təqsirsizliyi tam sübuta yetirildi. Və əslində ədalətlə, qanunla işə baxsaydı, bəraət hökumu, bəraət verici əsaslarla xitam verilməli idi. Haqqında qərar çıxardı, hökum çıxarılmalı idi. Təəssüf ki, bu baş vermədi və həmişəki olduğu kimi ədalətsiz, qanunsuz, sifarişli hökum çıxardı. Hökum nədən ibarət oldu? 10 il müddətini azadlıqdan məhrum etmə və ciddi rejimli cəza çəkmə məsələsində çəkmə. Verəcəyik də başqa çıxışı olmuş yox. Verməliyik apellyasiya şikayəti, həm də sonra qisas bir şey. Bir də, Səbəb, Sadat Şəkərlinin günahı nə idi ki, bu 10 il həbs cəzası? Vergilər vazifəli şəxslərindən onun haqqında rüsvay edici məlumatlar olduğunu əsas gətirərək pul tələb edib. O da məhkəmə istintaqı zamanı sübut olundu ki, birinci o rüsvay edici məlumatlar nədən ibarət idi? Orada əsas şahid Asif Cahan Yurov və digərləri deyə bilmək. Və kimin haqqında yayırdısa o rüsvay edici məlumatları, bu da məlum deyildi. Necə olur Qurd Ürəyi kitabının üz nüsxəsində Fazil Məmmədovun gördüyü işlərə, bunu indiyə kimi etdiyi yaxşılıqlara görə təşəkkürünü bildirir. Həmin kitabda təzə çapdan çıxır. Digər vəzifəli şəxslər barəsində isə rüsvayici məlumatlar yaymaqla nədəlik. Ona görə də absurd saxta sübutlar əsasında çıxarılmış bir hökum kimi qiymətlidir. Bizə onu deyə bilərəm ki, bugün növbəti dəfə Azərbaycan Ədalət Məhkəməsi ədalət sözünü dırnaq arasında təqdim elədi. Ədalətsiz, qanunsuz, Allahsız və vicdansız bir qərar qəbul edə bilər. Yəqin ki, müəyyən qüvvələr var ki, ölkə başçısının ətrafında Azərbaycanın imici onlar üçün heçnədir, bəlkə də elə düşünülmüş şəkildə Azərbaycanın hörmətini, xətri hörmətini aşağılamaq fikirlərindədir. Yoxsa bu qərarın yəni absurd da adlandırmaq olmaz. Yalan, böhtan, şər. Mən sözün doğrusu bugün Azərbaycan Məhkəməsi, Ədalət Məhkəməsi əvəzinə ədalət çəkir. Başqa söz deyilmək.